Xoş gördük əziz dostlar. Bugünkü dərsimiz ekonometrikadan növbəti dərsimiz Conflict between unbiasedness and minimum variance. Meyilsizliklə minimum varyans arasında bir konflikt, bir əlaqədən, yəni bir belə deyək də arasındakı uyuşmazlıqdan danışacağıq. Dərsə keçməmişdən qabaq hər birinizi kanalımıza abunə olmağa və zınqırıq düyməsini basmaqla yeni videolara tez ulaşmağa, tez əldə etməyə dəvət edirəm. Yenə də olduğu kimi kitabımız Introduction to Econometrics 5th Edition Christopher Daugherty'nin kitabıdır. Biz bu kitabdan keçirik. Demək, keçən dərslərimizdə biz unbiasedness, yəni meyilsizlik, meyillik nə deməkdir, varyans nə deməkdir, biz bunu keçmişik. Lakin iki bu anlayış arasında varyans və meyilsizlik arasında əlaqəni tapmaq, bunlardan hansı effektivdir, hansı daha priordur, hansı daha lazımlıdır, effektivdir bizim qiymətləndirmək üçün daha əlverişlidir, biz onu öyrənəcəyik. Baxın, burada iki bizə paylanma verib, yəni ehtimalın sıxlıq funksiyasını verib, yəni iki paylanma, elə bir ki, biz iki belə deyək də sample götürmüşük, iki bir gözləm götürmüşük. Birində birinin meyilsiz qiyməti var, yəni ortada meyilsiz qiyməti, digərinin isə meyilli qiyməti var. Bu ikisindən biz hansını seçməliyik biz? Bu ikisindən bizim üçün, bizim belə deyək, hesablamalarımız üçün, bizim belə deyək də müşahidəmiz üçün və ya müşahidədən əldə etdiyimiz nəticələr üçün hansı effektivdir? Gəlin biraz da rahat şəkildə sizə izah edim. Belə deyək, aylar üzrə şirkət olaraq reklama xərclədiyiniz pullar var və gəlir qazanırsınız, yəni satışlar var. Və müxtəlif aylarda müxtəlif cür olur. Çünki siz bir nəticə götürdüyünüz üçün, bir elə bir ki, qiymətləndirmə götürdüyünüz üçün marketingdə xərclənmiş xərclər, yəni marketingə istifadə olunan xərclər və onun nəticəsində satışlar. Bu satışlara təsir edən başqa faktorlar da var. Ola bilər ki, məsələn, başqa faktor. Amma sadəcə biz bir faktoru götürdüyümüz üçün o faktor üzərində dəyərləndirmə aparırıq. Deyək ki, bu il biz marketingə xərclədiyimiz xərclər var və ondan uyğun olaraq hər ayda satışlarımız var. Keçən il da varımızdı aylar üzrə və yenə satışlarımız var. Biz keçən ilin göstəricilərini götürüb satışdan, marketing xərclənən xərclər arasında fərqə baxırıq və bu il satışlarla marketing xərcləri arasındakı əlaqələrə baxırıq. Əlbəttə ki, keçən il pandemiyanın daha sıx vaxtı olub, daha problemli vaxtı olub 2020-ci il. Ona görə sizin xərclədiyiniz, marketingə xərclədiyiniz o xərclər yoxdurmu? Marketing öz brand awareness-nə xərclədiyiniz xərclər yoxdurmu? O xərclər sizin satışını çox da doğrultmuyor. Amma bu il deyək ki, biraz pandemiya azdır. Daha sonra pandemiya ilə bağlı restriction-ları, bu məhdudiyyətlər azdır və daha çox ticarət inkişaf etdir. Sizin xərcləriniz öz gəlirlərinizi doğruldur. Buradakı halda deyək ki, məsələn, siz iki qiymətləndirmə götürmüşsünüz. Hansı qiymətləndirmə sizə daha belə deyək, daha yaxşı, daha informativ, daha keyfiyyətli məlumat verəcək. Burada bu qiymətləndirmələr içində, bu kəmiyyətlər içində deməli, çoxlu belə deyək də, tullar, bir neçə tullar var, hansı ki alətlər var. Onların vasitəsindən biz əlimizdə olan dataların daha, hansının daha effektiv, hansının daha yaxşı olduğunu ölçə bilirik. Bunlardan biri də loss function, yəni deyək ki, zərər funksiyasıdır. Bu zərər funksiyalarının da baxın, belə bir zərər funksiyasının mexanizmi belədir, negativ və pozitiv tərəfin. Yəni biz zərər funksiyası vasitəsilə negatif və pozitiv reflekslərini biz ölçürük, yəni əks olmalarını ölçürük və bu zərər funksiyalarından ən məşhuru da mean square error, belə deyək, errorun, yəni belə, error nə deməkdir? Deməli, sizin estimated qiymətiniz var, sizin belə deyək də proqnoz qiymətiniz var, proqnoz qiymətinizlə real qiymət arasındakı o error yoxdurmu, o boşluq, o əlaqə? Bu, ondan söhbək edir. Error nə ola bilər? İndi mən sizə real olaraq konkret bir misalda göstərəcəm. Demək, belə bir datamız var bizim. Datamız X-dən və Y-dən ibarətdir. Deməli, X bizim, belə deyək, bu X əksəni, X deməli, absis oxunda yerləşən qiymətlərdir. Y isə ordinant oxu üzərində yerləşən qiymətlərdir. Demək,
Buradaki bu hissədə, gəlin mən buradan sizə göstərim. Belə deyək. Buradakı bu hissə, yəni x hissəsi, yəni burada yerləşib, yəni x deməli oxu üzərində, y qiymətləri isə y oxu üzərində yerləşib. Tamamilə belə belə deyək, random, yəni təsadüfi qiymətlər biz burada vermişik və belə bir bizim qiymətlərimiz əmələ gəlir. Yəni x-in aldığı qiymətlər də y-in aldığı qiymətlərdir. Bu qiymətlər hansı ki burada alıb bu qiymət, bu qiymət, bu qiymətlər. Bunlar hamısı nədirlər? Bunlar hər biri real qiymətlərdir. Amma biz belə deyək, biraz irəli gedim, simple linear regression belə deyək də onun vasitəsilə biz bir qiymətləndirmə aparmışıq və bu qiymətlərin üzərindən biz nə etmişik? Predicted qiymətlər. Yəni proqnoz qiymətlərini ölçmüşük, hesablamışıq. Simple linear regression-da biz onu keçəcəyik. Və burada həmin bu hesablamaları aparmışıq başqa bir cədvəldə, başqa bir deməli Excel-də biz bunu hesablamışıq və bizim nələrimiz alınır? Bu predicted qiymətlər. Yəni o qiymətlər ki x x-in aldığı qiymətlər var burada. Bu x-in aldığı qiymətlərin proqnoz qiymətləri burada biz hesablamışıq. Buna deyilir predicted y. Və bunları burada hər birini qeyd etmişik. Həmçinin residuals nə deməkdir? Bunun bundan fərqi, yəni qalıq hissəsi. Bu residuals əsas bizə lazım olan şeydir. Nədir bu residuals? Bayaq dediyimiz o errordur. Error hansı hissələrdir? Yəni burdan bura qədər olan hissə, burdan bura qədər olan hissə bu error termdir. Yəni error olan hissədir. Yəni belə deyək, bizim proqnozumuz, bizim ancaq x-imiz var, düzdürmü? Bayaq dediyim kimi, marketing xərclərimiz var. Y-imiz nədir? Bizim satışlarımızdır. X marketing xərclərimizdən başqa bizim satışlarımıza təsir edən başqa nə var? Biz onları bilmirik. O başqa nə varın təsir etdiyi şeylər error, yəni ekzogen faktorlardır. Bu ekzogen faktorlarda bizim regresiya tənliyimizdə, hansı ki bu formada da Y bərabərdir alfa, yəni bu bizim alfa başladığımız nöqtədir, üstə gəlsin beta vurulsun X, X-in aldığı qiymətlər üstə gəlsin error term. Yəni error term nədir? Bu errorlar. Bu bunları üst-üstə gələndə bunu alacaq. Yəni hər hansı bir qiymət götürür burada y1 bərabərdir. Yəni burdan 72 nəyə bərabərdir? y1 72 nəyə bərabərdir? Predicted qiymət üstə gəlsin bu. Yəni predicted qiymət biz bunun vasitəsini almışıq və error termdəki həmin burdan bura qədər olan hissədir. Deyək ki, məsələn, birincidəki 0.151-dir. İkinci qiymətdə hansıdır? Nə bilim? 30 qiymət idi hər halda, səhv etmirəmsə, yox 30 qiymət, 54 almışıq, görürsünüz. Amma bizim real qiymətimiz nədir? Yəni proqnoz qiyməti 50.91. Error term nə deməkdir burdan bura qədər? Olan 3.9. Siz bunlara deməli sadəcə informasiya kimi baxın, növbəti dərslərimizdə, yəni biz ekonometrikanın o əsas hissəsinə keçdikdə bu hissələri hamısını öyrənəcəksiniz. Deməli biz burada aldığımız qiymətlər var. Yəni MCA yəni mean square error. Yəni bu errorların hamısının kvadratlarının minimallaşdırılmış qiyməti nəyə bərabər, necə hesablanır? Predicted qiymət tapılır, sonra residuals error tapılır, sonra bu residuals-un kvadratları tapılır və bu kvadratların cəmi tapılır və cəm də nəyə bölünür? Gözləmlərin sayına. Və bizdə nə alınır burada? Mean square error 17. Bayaq burada çox böyük qiymətdir. 17.91. Bu nə deməkdir? Bu deməkdir ki, bu formada deyək ki, buradan bu istiqamətdə, yəni belə deyək də bu diapazonda səpilmişdir. Yəni belə deyək də şeyə regresiya xəttinə biraz uzaqdılar. Yəni yaxın olduqda əlbəttə ki mean square error daha balaca qiymətlər alır. Deməli mean square error necə hesablanır? Yəni z qiyməti hər hansı bir, yəni hər bir gözləm üçün qiymət yoxdurmu? Onu çıxırıq nədən? Onun elə bil ki predicted qiymətindən kvadratlarını tapırıq və onu nə edirik? Onların riyazi gözləməsini tapırıq. Bu formada hesablanır. Sonradan yəni biz bunun açıqlamasını versək, z çıxılsın z kvadratı. Yəni deyək ki, məsələn, z-in özünün nəyi var? Deməli, onun variansı var. Biz bunu variansla və belə deyək də, variansla və meylsiz qiymətinə bunu biz necə ölçə bilərik, necə hesablaya bilərik? Çünki bizim meylsizliyi qiymətimiz və minimum variansımız var. Biz o iki gördüyümüz o deməli qrafiklərdə iki gördüyümüz belə deyək
ehtimalın sıklığı funksiyasında, bu iki funksiya arasında sıklığı grafikinde, bu iki grafik arasında hansı birini seçmeliyi, biri meyilli qiymətdir, tamamen bias görürsünüz, çünkü orta qiymətdən uzağa düşüb, meyilli qiymətdir, orta qiymət budur, bu isə Z-in qiymətidir, daha meyilli qiymətdir, amma varians daha minimumdur. Eğer varians daha minimumsa, deməli nə olur? Biz bunlardan hansını seçməyik? Birində varians böyüdür, amma meyilsiz qiymətdir, amma birində isə varians kiçikdir, amma meyilli qiymət. Bunlardan hansını seçməliyik? Deməli burada mean square error bərabərdir nəyə? Varians üstə gəlsin bias squared. Yəni varians hissəsi üstə gəlsin hansı hissə? Meyilliyin kvadratı. Bayaq bu meyilliyin kvadratı nə idi? Bizim bu error term. Bu həmin error termləri hesablayırıq. Həmçinin onun variansı üstə gəlir. Ya sonda yəni bunun elə bir ki belə deyək, ispatlanmasını verib. Yəni burada açsaq burada set z çıxsın setə. Setə özünün qiyməti var. Bu burada açıqlama verib. Çünki birinci varians üstə gəlsin bias squared-dir. Sonra bir-bir bunların adi riyazi qayda ilə bunları bir-bir açıqlamasını verir. Çünki kvadratların tabi hər birinin z çıxılsın, mu z-in kvadratı üstə gəlsin, mu z çıxılsın, setanın kvadratı üstə gəlsin, 2 z çıxılsın, mu z çıxılsın seta. Yadızdadırsa variansın bizim tənliyimiz vardır. O variansda, varians 2 həddin variansını hesablayarkən necə hesablayırdı, necə sübut edirdi? Birincinin variansı, yəni deyək ki, məsələn, v y bərabərdir və üstə gəlsin w də necə isə birincinin variansı, ikincinin variansı üstə gəlsin onların arasındakı kovariansın iki misli. Bu da hələ həmin qaydada hesablayıb və açıqlamasını verib. İndi açıqlamadan gələn nəticəyə baxırıq. Birinci hissə, bu hissə nədir? Bunun z-i nəyidir? Variansıdır. İkinci hissə nədir? Bu hissədir. Yəni bunun riyazi gözləməsi çıxır nə olur? Avtomatik, yəni özünə bərabər oldu buradan çıxdı. Sonra çünki bias, yəni meyilli qiymətdir. Sonra bu hissə və bu hissə B-nin qiyməti bizim əldə etdiyimiz o bayaq dediyim kimi 2 sample nəticə vardı. Keçən ilin marketing nəticələri, bu ilin marketing nəticələri. Biz çünki proqnoz vermək istəyirik. O nəticələr əgər meyilli qiymət olsa belə, amma meyilli qiymətlə yanaşı daha da variansı kiçik olarsa, deməli o bizim üçün daha yaxşı. Çünki əgər varians kiçik olduğunda nə baş verir? Varians kiçik olduğunda nə baş verir? Deməli bizim həmin o qiymətlərin bizim regresiya xəttinə, yəni bizim regresiya xəttimizə, bizim regresiya xəttimiz var. Həmin bu qiymətlərin regresiya xətti ətrafında daha yaxın paylanmasını bizim üçün elə bir ki, daha yaxın paylanmasını bizim üçün ifadə edir. Əgər daha uzaq paylanması olsa, əlbəttə ki, varians böyük olar. Buradakı halda görürsünüz, bu halda, yəni birinci A estimator, A qiymətləndirmədə bizdə nə var? Düzdür, bizim qiymətimiz nədir? Meylsiz qiymət, amma paylanma daha geniş haldadır. Paylanma daha geniş yayılmışdır. Belə əziz dostlar, təşəkkür edirəm. Daha bir videonun sonuna gəlib çatdıq. Yeni videoları izləmək üçün kanalımıza abunə olun. Sağ olun.